Bakı basın sürücüsünə hücum edilib. Bu barədə görüntülər Qanunsuz kommun qaynar xəttinə daxil olub. Məlumatə görə hadisə Tibb Universitetinin yaxınlığında 13 nömrəli avtobusun sürücüsü ilə Honda markalı avtomobilin sürücüsü arasında baş verib. Şahidlər iddia edirlər ki, avtomobil hərəkətdə olarkən qəza törədib, nəticədə avtobusa xəter yetirilib. Avtobus sürücüsü sükan arxasından düşərək Hondanı idarə edən şəxsdən hadisə yerindən uzaqlaşmamağı tələb edib. Nəticədə sürücülər arasında mübahisə yaşanıb. Daha ətraflı videoda.